vaxtınız xeyir olsun, əziz futbol sevərlər. Dünya futbolu verilişinin növbəti buraxışı efirdədir. Stüdyada mənim Fərux Həsənli. Bu günləri də bizim qonaqlarımız var. Qonaqlarımızı təqdim etmək istərdim. Xəzər TV-nin idman redaktoru Sənan Abdullayevdir. Sənan mənim, xoş gəlmişsiniz. Minnətdaram, bilirəm. Çox sağ olun. Və həmkarım Vasif Abdullayevdir. Vasif, sən də xoş gəlmişsən. Mən vaxt itirmədən istərdim keçəm ötün həftə ərzində baş vermiş ən maraqlı oyunlara futbol aləmində, ötün həftə həm ölkə, həm də dünya futbolunda maraqlı futbol əsərləri yadda qaldı. İlk olaraq ölkə çempionatından başlamaq istərdim. Topaz Premier Ligasında ötün həftə 4 oyunla yadda qaldı. 17-ci turun sensasiyalı görüşləri də var, belə deyək də, qırmızı kart bol olan görüşləri də var. İlk olaraq mən Səbail-Qəbələ oyundan başlamaq istərdim. Səbail öz evində gözlənilməz bir şəkildə Qəbələni məğlub etməyə bacardı 2-1 hesabı ilə. İlk olaraq bu oyunla bağlı danışmaq istərdim. Bu oyunla bağlı yəni fikirləriniz, analizləriniz, şərhləriniz sənə Venesdən başlayaq ilk olaraq. İlk öncə dəvətə görə təşəkkürümü bildirirəm. Amma belə deyək, bununla, bir ilk olaraq ondan başlayayım ki, bildiyiniz kimi yəni 26 fevral Xocalı soyqırımı günüdür. Bu Azərbaycan tarixində çox acılı bir gündür. Mən həmin faciədə həyatını itirənlərin ailələrinə, ümumiyyətlə bu gün o acını hələ də yaşayan insanların hər birinə deyək, başsağlığı verirəm. Çox ağır bir gündür. Onlara səbr diləyirəm və inanıram ki, nə zamansa biz bugünkü fəaliyyətimizi davam etdirərək o dünyaya tanıdacaq bu problemi. Bir daha başsağlığı verirəm. Ölənlərə rəhmət, yaxınlarına səbr diləyirəm. Sizin fəaliyyətinizlə bağlı bir daha minnətdarlığımı bildirəm dəvət elədiyinizə görə və işinizdə uğurlar. İnşallah daha geniş çərçivədə, daha böyük tamaşaçı önündə çıxış eləyərsiniz. Məsələn, Səbail Qəbələ oyunundan onun danışma olar ki, həqiqətən gözlənilməz bir nəticədir əslində Səbailin nəticəsi. Komandanı, Qəbələni məğlub eləyir, amma burada bir nüanslar var. Məncə, Qəbələnin məğlubiyyətini sırf bu oyuna bağlamaq istəməzdim. Çünki Qəbələnin indiyən kimi Səbailə olan bütün oyunlarda Qəbələ üstün olub. Yəni, belə deyərdim ki, hətta ümumi götürsək, rahat komandalardan biri idi və gözlənilirdi ki, qalib gəlsin. Amma mənə elə gəlir ki, Qəbələdə bir Qəbələ futbolçularının məsuliyyətsizliyi buna səbəb oldu ki, onlar Səbailə məğlub oldular. Necə? Çünki ötən oyunda, Zirə ilə oyunda komandanın kapitanı olsun, digər futbolçuları olsun. Mənə elə gəlir ki, lazımsız bir mübahisəyə girdilər və yekun nəticədə oldu ki, intizam komitəsi bir neçə futbolçunu cəzalandırdı və təəssüf ki, bunlardan da biri kapitan idi, yəni Cavid Hüseynov idi. Cavid Hüseynovun başına gələn hadisələr bəllidir, üstündən müəyyən müddət keçib, amma məsələ ondan ibarətdir ki, çox təəssüf ki, Cavid Hüseynov ona ən çox güvənən, ona ən çox etibar eləyən bir şəxsi artıq zərbə altında qoymağa başlayıb. Bu da Roman Qriqarçukdur. Yəni, baş məhkəmə həmişə ona güvənilir, həmişə arxasında durur, hətta ən çətin vaxtlarında belə. Amma normalda bizim belə deyək ki, adətən müşahidə elədiyimiz məsələ nə olur? Tutalım ki, Qarabağı götürək. Hər hansı bir mübahisə baş verəndə Rəşad Sadıxov araya girir, sakitləşdirir. Amma burada baxırıq ki, yəni kapitan özü hücum eləyir, mübahisəni davam elətdirir. Bunlara nəzarət eləmək lazımdır ümumiyyətlə. Yəni bu da ki, nəticəsi oldu ki, şəxsən Cavid Hüseynov Səbailə oyunda olsaydı, tam başqa bir atmosfer olacaqdı. Ortada lider olacaqdı. Onun əvəzində isə yəni məcbur oldu gənc bir oyunçunu Hacıalanı buraxmalı oldu. Yəni həm də belə deyək də komandada artıq oyunçu qıtlığı yaranmağa başladı. Qismət Aliyevi cəzalandırdılar. Düzü mən bilmirəm onu niyə cəzalandırdılar. Çünki həmin videoya baxırsan ki, o futbolçuları aralamaqla məşğuldur. Amma mübahisə aparan kimdir? Cavid-dir, Ürfandır, mübahisə. Amma intizam komitəsi valla mənə maraqlıdır ki, hara necə baxıblar o videoya və yaxud da ki, elə toplu şəkildə kim kadra daha çox düşürsə, onu cəzalandırıblar. Əmin davadan sonra ümumiyyətlə Rikət Qarcıya müsahibə vermişdi ki, Ruslan Qurbanov mənə ikisi yəni, fikirlər bildirmişdi. Əgər o müsahibəndirsə, Quran andisin ki, mən belə, yəni, mən xristiyanam, ancaq mən söz verirəm ki, mən hissimi belə təhqir etməmişdim. Qustan Qurbanov mənə qarşı təkrarını sifadə işlətmişdi. Əlimə həmin oyunla bağlı çox danışmaq olar. Qəbələn məşqçi qarşı sizə bu il kubok qazanmasa, komandaya ayrıla bilərmə? Çünki söz-söhbətlər var ki, Ukraynaya getməlidir, Stivan Ukraynadan.
Bilirsiniz necədir? Qriqarçuk mənə görə, yəni biz Hacıyevski ölmüş, Rednik o işləyib burada. Mənə görə Qriqarçuk Azərbaycan futboluna gəlmiş ən savadlı, ən güclü mütəxəssisdir. Çünki heç bir şəxs, heç bir komandanı gəlib 6 ay içərisində Avroliqan qrupuna sala bilməzdi. Yəni bu adam gəldi, ortada olan bir komandanı böyük ciddi oyun tərzini dəyişdi, qoydu, həm Avroliqan qrupuna saldı. Məsələ ondan ibarətdir ki, biz niyə Qriqarçukun getməsini yəni istəyək və yaxud komanda istəsin? Mən yenə deyirəm, bunun səbəbkarı Qriqarçukun bugün güvəndiyi futbolçuların onu sığortalamaması və yaxud o güvənin qarşılığını verməməsidir. Başqasız, yəni mən sizə güvənirəmsə, siz siz dava salmamalısınız, siz daha təmkinli olmalısınız, komandanı toparlamalısınız ki, güvəndiyiniz adamı vəziyyətdən çıxardasınız. Amma bu gün görünən odur ki, futbolçular tam başqa yəni səbkədə davranırlar. Yəni bu gün Qəbələyə gələn oyunçular da mən yetər qədər yüksək səviyyədə sayıram. Biz adicə bir məqamı deyim. Yəni Asif Məmmədov oynadığı mövqeyə baxın. Adam winger oynayırdı, hücuma meylli oynayırdı. Bu günləri dayaq yarım müdafiəçisi eləyib onu və çox yaxşı da oynayır. Demək ki, bu hansı potensialı görürsə, hansı sistemi görürsə tətbiq eləyir və bu güvənin qarşılığını vermək lazımdır. Amma bir Pep Guardiola kimi futbolçuları yoxdur. Təbii, təbii. Şərt, yəni oyundan yəni kiminsə getmir, amma bu Asifin özünə də yaxşıdır. Demək ki, bunun yeni bir tərəfini görüb, bu vəziyyətdən çıxardıb. Məsələn, ondan ibarətdir ki, mən son deyirəm, yəni yayda elə bir vəziyyət gələ bilər ki, biz Qriqarçuk göndəriləndə rəhbərliyə deyə bilməyək ki, niyə göndərdiniz. Çünki həmin futbolçular onu qoyurlar zərbə altında, nəticələr zəifləyir və yekunda da bu olur ki, Qriqarçuk zəif nəticə göstərir. Qəbələ Səbay oyununa bağlı əgər fikirlərimiz bitdisə, gecəyə ikinci ayı vaxt edilmədən Neftçi komandası Zirə ilə qarşılaşdı və bu oyundan heç isə yəni sülhə razılaşdı. Neftçinin hazırki vəziyyəti? Neftçinin hazırki vəziyyəti, mən düşünürdüm ki, düzü, ümumiyyətlə, tarixən belə olub. Neftçi elə bir klubdur ki, siz biraz, bəlkə də mübaliğəli deyəcəm, sadəcə bir Real Madrid-i düşünün. Yəni, Real Madrid-də təsəvvüzə gətirin ki, Zidane 2 il ərzində 8 kubok qazanıb bu adam və bunun göndərilməsi müzakirə olunur, yəni adamın. Yəni, təsəvvüzün 8 kubok rekord qırıb bu adam, amma bunu göndərmək istəyirlər. Yəni, bir növ Neftçi də həmin klubdur. Başa düşürsüz, Azərbaycan futbolu üçün həmin klubdur. Daim qələbə. Daim qələbən olmalıdır, daim nəticən olmalıdır. Sən Neftçidə Neftçi 3-cü yeri tuta bilməz. Nəinki deyirəm ki, Avropa kuboka getməsin. Mümkün deyil. Neftçi həmişə çempionluq oynamalıdır, Neftçi kubokun finalına çıxmalıdır. Və bura gələnlər artıq bir növ dərk eləmədilər ki, ara gəlirlər. Yəni Tərlan Əhmədov bəli, həqiqətən savadlı mütəxəssisdir. Bu gün çalışırlar, amma proseslər tam başqadır. Çünki Realda olduğu belə Real kimi klublarda olduğu kimi Neftçinin üzərində hər zaman müdaxilə var, hər zaman mübarizə var. Hamı istəyir ki, orada çalışsın, məşqçi işləsin, futbolçu kimi. Hamının arzusudur ki, bir Azərbaycanlı futbolçunun arzusudur ki, o Neftçinin heyətində forma geyinsin. İndi məsələ nədir? Tərlan Əhmədov gətirdilər, vəziyyət düzəldi, normaldır. Kamil fikirləşdi ki, qış fasiləsindən sonra bir neçə oyunçu alınacaq və bundan sonra Neftçi çıxacaq yüksəlişə. Amma vəziyyət budur ki, onun hiss olunur da, görünür də ki, onun istədiyi oyunçular alınmadı. Gətirilən oyunçular da onun ürəyincə deyil. Və artıq atmosfer Neftçidə pozulub. Yəni, bunun sonu mən düşünmürəm ki, uğurlu olsun. Yəni, artıq gedişat onu göstərir ki, nələrsə qarışacaq. Və mən bir məqam deyim, mənə görə qırılma nöqtəsi, ən pik nöqtəsi bu hadisələrin kubokun yarım finalı olacaq. Qəbələ ilə oyundan sonra çox şey dəyişəcək. Əgər Tərlan Əhmədov göndəriləcəksə, mənə görə Qəbələ ilə oyundan sonra göndərəcək. Son 4 il ərzində mən deyəm, Neftçinin ən yaxşı oynadığı vaxt indidir. Yəni, oyun baxımından, nəticə zəif olsa da. Yəni, məsələn, Tərlan Əhmədov göndərildi. Yerinə kim gələcək ki, Neftçinin bundan daha yaxşı çıxaracaq. Çünki bəli Qasımov, Elxan Əhmədov gəldi, Arif Əsərov gəldi. Komanda bundan daha bir nəsələ göstərdi. Əhmədov bu nəsələri bir qədər düzəltdi. Əhmədov göndərir səbəbində kim gələ bilər? Düzdür, Samir Abbasov onu atıb çəkilir, amma o da yəqin ki, Sumqayıt Avroliqaya çıxarsa, onu atıb gəlməz bura. Əvəz edici kim var ki,
Yo, əvəzedici məsələsi danışmayaq, biraz artıq biz Tərlan Əhmədovu göndərmişik. Yəni biz istefaya göndərmişik, yox sadəcə nə alacağıq, normaldır. Yəni biz artıq istefaya göndərmişik onu. Amma reallıq budur ki, hələ kubokun oyunu qarşıdadır və Tərlan Əhmədovu sırf məşqçi üzərindən çalışmaq da düzgün deyil mənə elə gəlir. Tərlan Əhmədovu göndərilsə yetər qədər məşqçi var və hətta belə deyək, əzinən məşqçi də ola bilər. Amma məsələn mənə görə Tərlan Əhmədov göndərilsə birinci namizəd məsəl üçün deyirəm Samir Əliyev ola bilər. Yəni Samir Əliyev də bir növü niyə deyirəm? Samir Əliyev Neftçidə lazım olmayan oyunçuları götürüb o lazım olmayan oyunçularla debütant bir klubla Neftçinin belə deyək ənsəsindədir. Artıq nəfəsiz olunur ki, onu, və bununla da göstərir ki, bəli mən bu oyunçularla oynaya bilirəm. Ona görə də onun adı hallanır. Məncə Neftçidə çox şey dəyişəcək və yaxın bir ay ərzində Neftçidə biraz ki, o deyim aləm qarışacaq. Gəlin onda biz davam edək Qarabağ komandası ilə. Qarabağ komandası ötən həftə Kəpəzlə görüşdü, minimal hesabda qələbə qazandı. Ümumiyyətlə, yəni mən bir təəssürat bildirim. Qarabağ qış fasiləsindən sonra, xüsusilə də qış fasiləsindən gələndən sonra oynadığı oyun çox da zövq verici deyil. Sanki komanda meydançaya çıxır, gəzə-gəzə oynayır, oyunları sanki yola verir. Yəni çoxu meydana çıxır, yola verir və Qəbələ öndə 0-0, daha sonra Səbailə minimal hesabla məğlub etdilər. İndi isə dönər Kəpəzi son dəqiqələrdə minimal hesabla ilə qələbə qazandılar 1-0. Çempion liqasında yoxdular, ölkə kubokundan uzaqlaşıblar, kənarda qalıblar, yalnız Azərbaycan çempionatdır. Sanki bir arxancılıq var ki, onsuz da biz bu çempionatı qazanacağıq. Yəni son oyunlar bunu deməyə məncə istisna verir. Mən sadəcə biraz üzr istəyirəm, biraz diskussiya tərzində keçirmək istəyirəm bir ilişi. Yəni Qarabağın oyunçularını qınamıram. Yəni bu vəziyyətdə amma məsələ ondan ibarətdir ki, yenə deyirəm, Qarabağ kubokda getdi, amma biraz boşluq var artıq və fərq də böyüdü. Bundan sonra mən onu elə istəmirdim ki, Qəbələ Səbailə udursun ki, biraz ajotaj qalsın. Amma görünən odur ki, Kəpəzin vəziyyətini sanırım mənimizə. Çünki Kəpəzdə azı Yunusun Hüseynov gələndən sonra yenə də əmin ki, Kəpəz Şahin Dinevin istefaya getməmişdən qabaq oynadığı Kəpəzdir. Son oyunlar 3-4 oyun məlub oldular, ondan sonra Şahin Dinev istefaya göndərildi. Yunus Hüseynov gəlib, yenə də yəni, bir nəticə yoxdur ortada. Biz necədir? Yunus Hüseynov Azərbaycanda UEFA kubokunda ilk mərhələ keçmiş Karvan komandası ilə və Karvanın həmin dönəmini xatırlayaq. Elə bir dönəm idi ki, çox yaxşı sponsor var idi. Azərbaycan futbolunun üzdə olan futbolçularını çox rahat bir şəkildə, belə deyək ki, məbləğlərin, böyük rəqəmlərin ortaya girdiyi təzə vaxt idi və sponsor da güclü biri idi, istədiyin oyuncunu gətirirdi. Tut, Zahar Ramazanovundan, Mariş Şirovuna qədər hamısı gəlirdi. Amma bugün, bəli, Kəpəzdə vədlər verilir ki, hər şey yaxşı olacaq, amma siz, tanım, menecersiniz. Kəpəzə Qarabağdan oyuncu gətirə bilərsiniz və yaxud Qəbələdən oyuncu gətirə bilərsiniz və yaxud gətirsəz nə qədər pul verəcəksiniz ona? Məsələn, Qəbələdə mən bildiyim qədərlə normal futbolçular bir 10 min, 15 min arası pul alırlar. Kəpəzdə 10 mini bir 6 nəfər alır. 2003-ün puldur, başa düşürsünüz. Yəni, Yunus Hüseynov sadəcə bu mövsümü bitər bitirməlidir. Başqa çarəsi, başqa çarəsi yoxdur. Ondan sonraki necə olacaq valla, yəni bu Kəpəzin belə yeni stadion qurulub. Yəni Kəpəzlə oldu, liqanı tərk elədi. Çünki hələ bir qərar bilinmir, tərk olunur da yolunmayacaq. O zaman Yunus Hüseynovun aqibəti və ya Kəpəzin bu maliyyəsi də belə maliyyə buraxır müəyyən qədər ki, yeni stadion qurulsun, o törtüyü normal sansın, o zaman necə olacaq? O törtüyü üzüstürüm, sözü kəsirəm, yayda AFA o törtüyü yeni bir qurulub. Yeni o törtüyü. İndi yəni son görüntülərdən görünür ki, həmin otoritiyi saralıb, yəni əvvəlkindən də belə pis vəziyyətə düşüb. Yox, burada məsuliyyətsizlikdir sadəcə. Məsələn, mən deyim ki, bir də tutalım ki, yaxşı, o otoritiyi Qəbələdə niyə saralmır? Yəni, Qəbələ dağın ətəyidir, buz, soyuq, yəni Gəncədən də çətin bir durumdur, niyə saralmır? Sadəcə, ot örtüyünə Sovet dönəmindəki kimi baxma olmaz. Yetdi o dönəm. Yəni, artıq çayırla, nə ilənsə baxma olmaz. Bunun xüsusi bir xərci var, xüsusi baxış tərzi var. Bəli, deyirlər ki, ot örtüyü körlanmayıb, saralıb. Hə, mən də qarşılayıram. Amma sarı ot örtüyünü kimə sübut eləyə bilərsən ki, körlanmayıb? Və yaxud da ki, bu körlanıb ki, saralıb da. Yəni, niyə o yaşıl qalmır? Yəni, Kəpəzin də, mən belə düşünürəm ki, Kəpəzin neçə xal toplayır toplasın, sezon sonunda göndərilməyəcək.
Yəni onu gözləmirəm. Yəni yenidən 2 komanda artıracaqlar. Məncə olacaq 10 komanda və çempionat davam eləyəcək. O komandalarda biri Sabahdır, 100%, biri də Xəzər. Ən azından çəpəzin orada keçiləri. Ən az Azərbaycanın ən çox hal-hazırda yəni hansı bir bəli, ən çox gələn stadionlara gələn orada keçilər məhz Çəpəz komandasının gənc ala keçiləridir. Sonuncu oyunu keçmək istərdim. Keçilər komandası öz evində Sumqayıta məğlub oldu. 2-1 hesabı. Sumqayıt ümumiyyətlə son oyunlar, son tur Neftini məğlub etdi əvvəl öz evində. İndi isə keçilər səfərindən qələbə ilə qayıtdı. Çox artırıb bu komanda. Samir Abbasov bu komanda üzərində əməlli başlı, yəni başladı və hazırki vəziyyətdə çox yaxşıdır. Amil Yunanov kimi, Tural Əhmədov kimi yaxşı futbolçuları var bu komanda haqqında. Keçilərin vəziyyəti haqqında danışarıq, çünki keçilər... Bəllidir, yəni, məncə danışılsa bir şey yoxdur da. Bir şey yoxdur da, bəli. Ümid Kubokala təhsə. Sumqayıtda irəliləyiş var, bu barədə yəni, bir az danışmaq istəyir. Mən Sumqayıtın nə edeyim, yəni, ümumiyyətlə, Qurban Qurbanovda da bu belədir. Mən məşcidə xarakter olanda istər-istəməz futbolçu oynayır. Sonuncu oyunda, məsələn, Amil Yunanovu meydana buraxmamışdı. Daha doğrusu ehtiyatda saxlamışdı. Səbəb mən belə düşünürəm ki, indi hansısa açıqlama verilib bəlkə də. Mənə görə bir növdə ondan qaynaqlanırdı ki, bu məşqi hər kəsə göstərir ki, sən bu komandada ulduz mənəm. Burada ulduz yoxdur. Burada yaxşı oyunçu mənim üçün fərqi yoxdur. Bu çox gözəl bir nüansdır. Eyni proses Qarabağda da var. Qarabağda lider, Qarabağda ulduz, bir dənə Qurban Qurbanovdur. Yəni, kimsə naz eləyə bilməz, kimsə artıq hərəkət eləyə bilməz. İntizam olmalıdır komandada. Mənə görə Samir Abbasov son dönəmdə Azərbaycan futbolunun qazandığı məşqçilərdən biridir. Amma çox böyük təəssüf edirəm ki, qeyri-adi bir qərar verildi, hətta biraz da gülməli qərar verildi. Sumqayıtın prezidenti ilə baş menecerini dəyişdirdilər. Onları qınamıram, çünki o, Məsud Özil Verderdə oynayanda gözəl bir şey demişdi. Deməli, Məsud Özilə Realdan təklif gəlib və məşqə çıxmırdı. Yəni, ümumiyyətlə, bunu dedilər ki, bəs deyirdi ki, bir futbolçunun həyatında Real qatarı bir dəfə keçir. Ona minə bildinsə, minirsən, minə bilmədinsə bir də keçmir. İndi eyni şeydə, hər bir prezident, hər bir şəxsə Neftçinin prezidentliyi bir dəfə təklif olunur. O şansdan istifadə eləmək də hamının arzusudur və bunlarda istifadə elədilər, belə deyək də, durdular, getdilər. Amma çox üzülürəm, mən Sumqayıtda uzun illər yaşamışam. İndi o belə deyək də, o futbolun içində böyümüşük, taxta stollarının azarkeşlərinin içində böyümüşük. Amma məsələ ondadır ki, məncə Sumqayıt vəziyyəti heç də yaxşı olmayacaq. Mən çox təəssüf edərək deyirəm ki, yəni, çünki bu nizamı saxlayan o rəhbərliyi idi. İndi bilmirəm necə olacaq. Yəni. Əlbəttə. Əlbəttə, Sumqayıtın oyuncusunu bir necə Neftçiyə transfer olunacaq. Yəni, Sumqayıt belə Neftçiyə keçir sanki. Ya, inanmıram, çünki Sumqayıtda Neftçiyə oynayacaqlar, elə də güclü futbolcu yoxdur. Mən oyunları, dünənləri elə oturub analiz elədim, maksimum kimi saya bilərsən ki, yaxşı Amil Yunanov, bir də Cavidi qaytara bilərsən. Maksimum mərkəz müdafiəçilərindən kimi sapıra bilərsən. Yoxdur, yəni 2-3 nəfər maksimum. Bəs sualın yoxsa biz... Mən çox danışdım, edəyəsən, siz danışmırsınız. Yox, əsas, yəni fikirlər deyil, fikirləri də alırıq. Bəs əgər sualın yoxsa biz çempionatla bitirək, Azərbaycan çempionatla da bitirək. Çempionatın lideri Qarabağ komandasıdır, 44 xalı var, 35 xalı olan qəbəli ikincidir, 27 xalı olan lideri isə üçüncüdür. Əz futbol sevərlər, ölkə çempionatı ilə bağlı bu qədər, birazdan Çempionlar Liqası ilə davam edəcəyik. Əz futbol sevərlər, Çempionlar Liqası ilə davam edirik. Ötün həftə ərzində Çempionlar Liqasında 2-ci, belə deyək də, 8-də 1 final mərhələsinin 2-ci oyunları keçirildi və bir çox yaxşı, belə deyək də, nəticələr qeyd alındı. Məsələn, mən başlamaq istərdim ən böyük hesabla qələbədən. Bavariya komandası öz evində 5 daşı məğlub etməyə bacardı, 5-0 hesabilər. Düzün mən yəni, bu oyunla bağlı fikirlərimi səsləndirmək istərdim. Beşiktaş qırmızı karta qədər pis oynamadı. Yəni, mən özüm bu oyunla baxırdım, pis oynamadı, rəqibin üzərinə gedirdi. Hətta qırmızı kartdan sonra Wagner Love'ın bir episodda var idi. 3 futbolsunu aldatdı, kapıya zərbə vurdu, lakin alınmadı. Ancaq, əlbəttə, Beşiktaş kimi bir komanda, Bavariya kimi bir komanda səfərdə, özü də 10 nəfərlə qalıbsa, çətin ki, yəni, nəsə gözləmək olardı onlardan. Sizin bu barədə? Mən istədim, həmkarımız fikirlərini alın, sonra mən... Bu anda, belə deyək, Beşiktaş məncə qırmızıya qədər həqiqəm çox yaşlanıyordur. Qırmızıdan sonra sən qeyd etdiyin işini qədər üstədə yaratdı.
Ümumiyyətlə qırmızı olmasaydı belə Bavariya qələbə qazanacaqdı. Təbii şübhəsiz. Hesab məsələn hesabın böyük olması 3-0 ola bilərdi. Hətta bu oyunda Robin ehtiyatda idi, ikinci hissədə döyüş atışı. Yorulmuş müdafiəyə qarşı, Beşiktaş müdafiəsinə qarşı daha təzyiq göstərsin və öz qollarını vursun. Beşiktaş yəni çox yaxşı mübarizə aparır bu qədər həqiqətən. Tarixində ilk dəfə olaraq 8-də 1-ə yüksəldi. 41-ciyə də başa vurdu Türkiyə tarixində. Bu özü Türkiyə futbolu üçün bir yerində tarixdir, bir zəfərdir. Buna yalnızca Beşiktaşı alqışlamaq lazımdır. Məsələn, Beşiktaşla burada başqa bir komanda düşsəydi, mən də Beşiktaş üçün daha rahat olardı, hətta keçirə bilərdi. Amma bəlkə də Bavariya 8-də 1 finalın ən belirli, amansız komandasıdır. Məsələn, Barcelona'dır, Real, Chelsea'dir, 2-3 top vurur maksimum, sonra hesabı qorunmağa məşğul olur və yaxud da ehtiyat oyuncuları meydana bırakır ki, onun qələbə bizimdir, çox qol vurmayaq. Amma Bavariya da bunun tam əksidir. Amma görə məncə hesab qələbə yoxdur. Beşiktaşın yaxşı oyuncuları, yaxşı baş məhcisi var və əgər başqa bir komanda düşsəydi, bəlkə də mübarizə apara bilərdi. Yox, bilirsiniz necədir, mən bir şey deyim də. Tam, mən eyniləşdirməm, sadəcə qısaca nümunəni göstərim. Tam Qarabağ çıxır Chelsea-yə qarşı, eləmi? Siz düşünürsünüz ki, Chelsea çox böyük komandadır, yəni ona qarşı artıq bir hərəkət faciədir. Yəni, məsəl üçün, hansı bir hərəkətiniz, necə ki, biz Rəşad Sadıqovun durumunu yaşadıq və mən bir az da ona oxşadıram Beşiktaşın durumunu. Necə? Mənə görə Türkiyədə Beşiktaşı bir az da bu faciəyə itələdilər. Yəni, azarkeşlər itələdi, doğrudur, yəni, məğlub atmosferdə gedə bilməz sonra deməlisən ki, mən qalib gələcəm. Xüsusilə mediyada itələdi. Hə, media, yəni ki, yüklədi ki, hə, yaxşıdır, Beşiktaş uda bilərik, Bavariyanı, amma mənə elə gəlir ki, Beşiktaş tam sakit yanaşmalıydı bu oyuna. Yəni, necə deyim, lap müdafiədən oynaya bilərdi. Ola bilərdi ki, desinlər ki, Beşiktaşın oyunu deyil bu. Amma Beşiktaş nə təqdim elədi? Başladı Bavariya ilə, Bavariyanın istədiyi oyunu oynamağa. Yəni, başa-baş oynayacaq, Bavariyanı odacaq, udun. Amma ağıllı. Məsəl üçün, oynayın orada 0-0 və yaxud 1-0 uduzun. Gəlin, burada nəyəsə eləyə biləsin. Alış işlərin. Amma necə oldu? Həmin Bavariyaya həmin şansı verdilər. Bavariya, həmkarımızın dediyi kimi, 11 nəfərlə adama divan tutur. Və sən gəlirsən 15-ci, 16-cı dəqiqədə bir-birimizi vərəqə alırsan. Nə edirəm, Beşiktaşın bura qədər gəlməyə böyük şeydir, amma çox böyük səhv elədilər. Yəni, daha sakit yanaşmalı idilər. Davam edir, Chelsea, Barcelona görüşürlər. Chelsea komandası, bu oyunla bağlı mən istərdim, yəni, bir daha fikirlərimi bildirim. Chelsea ağıllı futbol oynadı. Yəni, Barcelona komandasına qarşı açıq futbol oynamaq da, məsəl üçün, Girona komandası daha doğrusu, ötün həftə 6-1 hesabla məğlub oldu. Açıq futbol oynadılar. Düzdə qol vurdular, ancaq 6 topla bıraxdılar. Amma Chelsea eləmədi. Chelsea müdafiədə oturdu. Əks hücumlar zamanı Barcelona yaxalamağa çalışdı və standart vəziyyətdən də sonra hesabı açdı. Ancaq Barcelona da bərabərlik qolunu vurdu. Ümumiyyətlə, İngiliz komandalarının heç biri 8-də 1 final mərhələsinin ilk görüşlərini uduzmadı. Chelsea onlardan biri idi. Və cavab oyunu üçün sadəcə olaraq Chelsea-nin, yəni belə deyək də, məğlub olacağı gözlənilir. Çünki Barcelona kampında orada oynayacaq. Barcelona belə deyək də, yəni düşünə qalsa qol lazım deyil. Bir-bir hesabda onlara sərf edir. Amma Chelsea hücuma çıxmalıdır. Ona görə də mən fikirləşirəm ki, Barcelona'nın Chelsea hücuma çıxmasından sonra rəqibə məğlub etmək üçün rəqibi məğlub etməyə daha asan və daha real görsənir. Vasif, sən nə deyirsən? Mən şunu da deyim ki, Barcelona bundan güclü olur bir vaxta belə Chelsea Barcelona başarısı olub. 2009-u götürək, 2011-i, 2012 mövsümünü götürək. Yəni Barcelona bu komandaları həmişə çətinlik çəkib. 8-də 1 finalda bəlkə Barcelona üçün ən münasib olmayan rəqib Chelsea idi ki, o da gəldi, rəqib oldu. Bu oyunda da Chelsea həqiqətən üstün idi. Belə düzdür, topa sahib olma Barcelona idi. Bu eləşmişdi bundan. Amma qapıya zərbələrdə olsun, fərdi oyunda olsun, Chelsea oyuncular daha üstün idi. Hətta bir yana iki zərbəsi tirdən qayıtdı, üçüncü zərbəsi artıq qol oldu. Bu oyunda isə Barcelona müdafiəsi mən deyərdim özünə bənzəmirdi. Ən əsası Umtiti. Hətta onu qarab yollandı. Amma qol da müəyyən qədər onun səhvinə də oldu. Çünki blok qoymadı topun qabağına. Cavab oyunda isə çox danışıq ki, Barcelona rahat qalıb qazanacaq. Amma məncə rahat olmayacaq. Düzə hesab bir-birdir. Chelsea qol lazımdır. Amma biz dünənki oyunlara görürük ki, Chelsea lazım olan vaxt hücuma keçib qol vura bilir. Əgər cavab oyunda da belə olsa, Chelsea ilk dəqiqədə hücuma keçib qol vursa, o zaman Barcelona ən azı 2 qol vurmalıdır. Bu da çox çətin olacaq. Mənə görə şanslar 50-50-yədir. Məsələ nədən ibarətdir? Mən deyim sizə, Conte taktiki cəhətdən bu dəqiqə dünyada ən savadlı məşqçilərdən biridir. Və o da gözəl başa düşür ki, qarşısındakı kimdir? Barcelona. Barcelona'nın o axırıncı dəqiqədə vurduğu qol məqamında mən təkrarına bir dəfə baxmışam, çox gözəl bir
məqam var. Kristensen topu oradan ötürür. Təsəvvürün, yəni hələ bilinmir ki, bu səhv olacaq, top hara gedəcək. Kont təkrarda görsə Kont artıq başını tutur. Təsəvvürün, yəni bu adam oradan hələ ötürüb. Hələ heç nə yoxdur ortada. Top yolda olarsa başını. Kristensen ayağından top gələndə yolda artıq bu başını tutdu ki, yəni bitdi hər şey. Niyə? Çünki bu adam o qədər bu oyunun içini, o qədər düzgün analiz eləmişdi ki, Barcelona'nı və hər şeydə ona aparırdı. Qələbə də qalmışdı, az qalmışdı. Və təsəvvürün davamına baxın. Davamında bir saniyənin içərisində Iniesta keçir, ötürməsini verir, Barcelona atdı. Məsələ nədən ibarətdir? Orada Fabregasın oyununu qeyd eləmək istəyirəm. Deməli, ötürmə gəlir. Fabregas artıq başa düşür ki, səhv gedib. Fabregas orada ayağını toxundursaydı, düşürdü birbaşa Suarez'in ayağına. Yəni ani toxuş artıq qoldu. Yəni bu da bir. Fabregas baxdı ki, mən bunu eləməkdənsə biraz gecikdirim. Bəlkə orada bir çarə tapılar. O da gözəl başa düşdü ki, iş işdən keçib. Top gedəndən sonra təsəvvür, yəni Fabregas da bir 5 saniyə oddu, Barcelona da ustalığı oldu ki, istənilən səhvi, yəni bu cür şeydə boşa vermirlər. Gəldilər, qollarını vurdular. Barcelona səfər oyununda Chelsea qeyri-adi bir şey yoxdur. Mən də razıyam. Mən də 50-50-yə hesablayıram. Sadəcə Chelsea, yəni deyirəm, bu orada oynadığı oyunu orada da oynamalıdır. Çünki bugünkü Barcelonaya bəli 1-0 udma olar. Və yaxud da ki 2-2 etsə də, yəni belə deyək də səhv. Mənim bir haşiyə çıxdım 2009-cu ildə Messi məsələn sonra Iniesta fərqlənmişdi. Iniesta məsələn sonra Messi fərqləndi. Ümumiyyətlə çox sətin istəmir bir səfəri çox sətin. Bir şey qeyd etmək istədim. Kristensen 2 hissədə də eyni səhv eləmişdi. Çoxdan deyir ki, Luis bu oyunda oynasa daha yaxşı olardı. Yox, mən Luis'i ümumiyyətlə o ən zəif, o səviyyənin ən zəifi sayıram. Çünki dəfələrlə bu sübut olunub, istər Paris Saint-Germain'də, istərsə də o 7-1-li faciədə, dünya çempionatında, Almaniyanın oyunda. Yəni, dəfələrlə, məncə, fərqi Kristensen mənə görə ondan daha perspektivdir. Ötən gün Manchester United-də görüşədə Kristensen meydançadaydı. Yəni, demək eyni taktika ilə sadəcə olaraq Dilink Vota meydançadaydı. Oyuncu bir dəyişiklik olmuşdu. Davam edirik. Çempionlar Liqasında digər görüş Shakhtyor Donetsk Roma komandası arasında başlayıbdır. Roma belə deyək də Türkiyə futbolçusu ulduz artıq ulduz olmağa başlayan Cengiz Ündərlə hesabı astı. Ancaq ikinci hissədə Shakhtyor təzyiqi artırıb qələbə qazandı. Bu oyunda belə deyək, mən bu oyunu Sevilla Manchester United oynadı məncə deyirəm. Çünki orada da David De Gea'nın çox gözəl çıxan qurtarışları olmuşdu. Sadəcə o oyunda hesab asılmadı. Ancaq bu oyunda Shakhtyor 2 gol vuraraq qələbə qazanmağı bacardı. Bu oyunla bağlı fikirlərin var? Bu oyunda çoxdan əslində belə maçdan göstərdi şey. Çünki Shakhtyor və Roma, Ukrayna və İtaliya komandaları ikisi də belə deyim. İtaliyan müdafiə oynayır, Shakhtyorda isə vəziyyət biraz fərqlidir. Az qollu oyun göstərdilər. Amma Roma ilk hissəni belə sonlarına hesab astı. Artıq hər kəs gözlədi ki, Roma oyunu qələbə qazanacaq və ikinci oyunu rahat yonulacaq. Amma ikinci oyunu həqiqətən Shakhtyor öz belə əzmini ortaya qoyur, 2-1 hesabı qələbə qazandı. Şahtyorun qələbəsində ən vacib rolu hava şəraitinə əlaqələndirərdim. Çünki Ukraynada hava bir qədər fərqlidir və komandalar bundan maksimum dərəcə yararlanmağa çalışırlar. Həqiqətən Shakhtyor yarışı bundan yararlana bildi və 2-1 hesabı qələbəsini qazandı. İkinci oyunda isə Roma məncə minimal hesabı qələbə bəs edir ki, bunu da məncə əldə edəcək. Roma ötən gün ümumiyyətlə Milan'ı düzdü. Bəli, Milan'ı da danışaram. Roma da vəziyyət o qədər yaxşıdır. Amma məncə Çempionlar Liqasında tam fərqli olacaq. Mən Roma'nı daha şanslı gördüm. Bu oyun barədə qısaca danışım. Yəni Shakhtyorun ən uğurlu tərəfi ümumiyyətlə transfer dönəmində o gətirdiyi Braziliyalıların yüksək səviyyədə oyun göstərməsidir. Üzr istəyirəm. Deməli, o transfer siyasəti çox uğurludur. Yəni, həqiqətən də bugün də artıq iki oyuncusunu 50 milyondan, 70 milyondan söhbətlər gedir. Və bu Braziliyalılarda maraqlısı odur ki, onu vəziyyətdən çıxardırlar. Yəni, o komandaya dəstəklərini verirlər. Mən də düşünürəm ki, Roma öz meydanında bu komandanı məğlub edəcək və keçəcək. O zaman vaxt içməyədən keçirir növbəti oyuna, sonuncu oyuna Sevilla, Manchester United-lı oyununa çox yaxşı təsir bağışladı əslində. Belə deyək də, rəqibini bir növ topla döydü, ancaq David De Gea'nın xüsusilə də 2 sənə son dəqiqələrində, son sayında bir qurtarışı var. O episoddan sonra həqiqətən də mən yəni, bu oyunda Manchester United-də yəni, ikinci oyuna görə daha şanslı hesab edirəm, çünki öz evində oynayacaq, doğmaz keçiləri qarşısında oynayacaq.
və yəqin ki ilk oyundan fərqli olaraq bir qədər hücuma meyilli oyunu nümayiş etdirəcək, çünki Conte-di, Mourinho-nun komandalar bir qədər müdafiə meyilli oyunu nümayiş etdirlər və buna qədər çox vaxt tənqid olunur. Məsəl üçün, Manchester United seçiləri komandanın hücum futbolu gözləyirlər, əvvəlki yəni düzdür, Sir Alex Ferguson-dan sonra gələn David Moyes-di və yaxud da ki Van Gaal-di, hazırda da Mourinho-du. Yəni komanda öz oyunu tapa bilmir. Yəqin ki amma mən tap oyunu üçün Manchester United daha şanslı hesab edirəm. 1-0 ya 2-0 hesablı qələbə qazana bilər. Amma Sevilla da hesabdan silmək tezdir, çünki mübariz komandadır. Sevilla ötən həftə Atletico Madrid-də məğlub oldu 1-5 hesabı ilə, ancaq yəni Champions League-də La Liga-nın ayrıdır məncə. Montella yarışından sonra Sevilla bir qədər yüksəliş dövrü keçirir. Düzdür ki, onlara məğlub olurdu, amma daha sonra həqiqətən yüksəliş dövrü keçirdi. Bu oyunda da məncə Sevilla-dan belə oyunu heç kim gözləmirdi ki, Manchester United-ə qarşı belə oyun göstərəcək, özəl bir müdafiəyə qarşı. Hətta deyərdim, de xeyr yox, başqa bir qapısı olsa, ən azı Sevilla 2-0 hesabı qələbə qazanacaqdı bu oyunda. Sevilla isə son turdakı məğlubiyyəti çıxsaq, düzü 5-1 hesabı məğlubiyyət gözlənilmirdi. Amma bu oyun həqiqətən çox yaxşı mübarizə aparılır. İkinci oyunda da əgər belə mübarizə aparsa, o zaman Manchester United-in işləri çox səhsən olacaq. Amma belə favorit kimi təbii ki, United bu oyunu favoritdir. Ən azı minimal hesabı və 2-0 hesabı qələbə gözlənilir United-in yəqin ki. Mən ingilis komandaları, xüsusən düz deyil, yəni top 5-lik belədir. İngilis komandaları bunu elə öz Qarabağımızın simasında da gördük. Öz meydanlarında iki baş üstünə oynayırlar. Yəni, çünki azarkeş bunu tələb eləyir. Məsələn, Manchester United gedib İngiltərədə qorxaq futbol və yaxud müdafiə futbolu və yaxud aciz futbol oynaya bilməz. Mümkün deyil. Və mənə görə bu oyunda da elə olacaq. Manchester United Sevilla-nı məğlub edəcək. Özdə, belə deyək də, bu gördüyümüz durumu orada görməyəcək. Tam üstün bir şəkildə və Sevilla-nı üstələyəcək, mən belə düşünürəm. Belə, Çempiyon Ligası ilə bu qədər, məncə bitirmək olar. Çempiyon Ligası ilə bu qədər hörmətli futbol sevələr. Bir qədər sonra Avropa Ligasının oyunlarına davam edəcək. Futbol sevələr Avropa Ligasına davam edəcək, ancaq mən əvvəlcə təşkilatı dəstək göstərdiyinə görə La Liga Game Center mərkəzinə təşəkkürümü bildirəm. Əgər siz də vaxtınızı maraqlı və səmərəli keçirmək istəyirsinizsə, buyurub gələ bilərsiniz La Liga Game Center mərkəzinə. Əyləncəli və səmərəli vaxt keçirmək istəyirsiniz? O zaman düşünməyin. La Liga Game Center sizin yolunuzu gözləyir. Yüksək səviyyədə xidmət və şərait. Müxtəlif maraqlı oyunlar yalnız bir ünvanda. La Liga Game Center. Ünvan Zahid Xəlilov 43C. Elmlər Akademiyası, Metro Stansiyası, Bakı Dövlət Universitetinin çıxışı. Mega City ilə üz-üzə. Telefon 055 710 32 32. Avropa Liqasına davam edirik və Avropa Liqasında ötən həftə 8-1 final mərhələsinin bütün püşkləri atıldı və maraqlı nəticələr qeyd alındı, maraqlı oyunlar qeyd alındı. Xüsusilə mən elə birinci Milan Arsenal oyunla başlamaq istəyirdim. Üstə hazır ki Milan və hazır ki Arsenal 10 il bundan qabaq ki Milan və Arsenal deyil. Ancaq mən bu turun yəni özün favoriti kimi düzdür, Milan son zamanlar yüksəlişə keçməkdədir. Komandada Gattuso gələndən sonra xüsusilə Romanı məğlub etdilər, ondan qabaq da bir neçə qələbələri var. Yalnız bir məğlubiyyəti var Milan Gattuso gəldikdən sonra. Arsenal isə belə deyək, Wenger-in əlində qalıbdı. Qaça bilmirlər. Və keçilər də artıq Wenger-out, ancaq 20 ilə artıqdır ki, bu komanda da baş məhdçidir. Hazırki vəziyyət məncə Arsenal ilk oyunda səfərdə keçirəcək, cavab oyunda da məncə sürətli futbol. İtaliya müdafiəsində qarşı sürətli futbol olacaq. Yəni necə qiymətləndirirsiniz bu oyunu? İlk öncə deyək ki, Milan Gattuso'nun gəlişindən sonra artıq 11-12 məğlub olunur. Biz kəlam vaxtı düzü məqlub olurdu, hətta Gattuso bildirmiş ki, mən bu komandaya artıq getmək istəyirdim. Amma sanki o belə deyirləri var, gülmək üçün də deyirlər, Gattuso oyuncuları döyə-döyə oynadır. Çünki Milan ən yaxşı vaxtının oyuncularından biridir Gattuso və o oyunu, o öz əzmini həqiqətən Milana gətirə bildi. Bəli, hətta Interi Milanı məqlub edib. Mən deyirəm ki, güclü rəqiblərdən sadəcə Napoli və Juventus qalıb ki, bunlarla da məncə bacaracaq. Milan Arsenal oynayırsa, erkən final adından dərdim bu oyunu. Çünki ən əsas favoritlər oynayır, heç tez qalışlaşırlar. Bu oyunda Milan müdafiəsi və Arsenalın hücumu. Arsenal hücum müdafiəsi zəifdir, hücumu güclüdür. Maraqlı oyun olacaq. Şanslar məncə 50-50-yədir.
Çünki Arsenalda düzdür, Wenger'in getməyini çoxdan istəyir, amma rəhbərliyi bunu istəmir. Çünki Wenger'in sayəsində Arsenal böyük məbləğdə verilən pullar gəlir. Məsələn, 2-3 milyon oyuncular alınır, əvəzində isə böyük məbləğə satılır. Arsenalın ən bahalı oyuncusu mən bilən Aubameyangdır ki, o da bugünkü bazar qiymətinə görə çox ucuz alınır. 60-70 milyon bugünlərin orta qiymətidir. Amma Aubameyangın, məsələn, Real Madrid özü 150-200 milyon verməyə hazır idi ki, Aubameyang amma Arsenalını seçdi. Yenə deyirəm, məncə bu oyunda xalari tərəc yoxdur. Məsələ nədir? Ferguson Manchester United-də olanda, təbii ki, yəni o dönəmdən də Wenger Arsenalın baş məşqçisidir. Çox gözəl bir araşdırma oxumuşdum. Həqiqətən də düzgün tərəfləri var idi. Nədir? Wenger və Ferguson o dönəm üçün, belə deyək, inflyasiya, anti-inflyasiya məşqçiləri deyirlər. Necə? Dediyiniz kimi. Tutalım. Ferguson və Arsene Wenger olduğu müddətdə komandanın başında Arsenalı böyük maliyyə etkisi gözləmir. Həyat ki, böyük necədir? Onlar stabil saxlayırlar komandanın, gələn analizi deyək. Arsenal bu ilə çıxsaq, demək olar əksər hallarda ilk dörtlüyə girirdi, Çempionlar Liqasına gedirdi və əksər hallarda da Çempionlar Liqasının qrupundan çıxırdı. Bu, böyük reklam, böyük maliyyə dəstək, dediyiniz kimi arada da 1-2 transfer və buna görə də Wenger-ə güvənilir və ona görə də belə deyək, klub sahibi də biznesmendir. Yəni, belə deyək, onun üçün maliyyə fikirləşir. Yəni, hər nə qədər kimsə desə də belə, bu adam yekununda maliyyəsini fikirləşir, yəni qazancını fikirləşir və Arsenalın da yetərə qədər qazancı var, yetərə qədər komandanın gücü var və düşünmürəm ki, Wenger oradan gedəcək, hətta bir 5-10 illə, yəni ömrü bilmirəm qalsa, yəni orada olacaq. Məsələ Milanın məsələsinə gələndə, ümumiyyətlə, Milanın durumunu, məncə bu çətindir burada, çox çətindir, söhbət sırf transferlərdən getmir, ümumiyyətlə, Milan əvvəlki ənənəsini qaytarmaq üçün birinci İtaliya futbolu əvvəlki ənənəsini qaldırmalıdır, ya qaytarmalıdır. Burada heç bir, də, bir klubdan məsələ gəlir, məsələn, Napolinin durumu da göz önündədir. Bizcə Juventus çıxdıqdan sonra digər komandalar, hətta Romanı belə mən bura daxil edərdim. Yəni, bildiyiniz o top klub və yaxud belə deyik, hansı ki, Çempionlar Liqasının finalına çıxacaq bir durumda deyirlər. Yəni, bu səviyyəni qaldırandan sonra artıq biz, məncə Milan-Arsenal mübarizəsindən danışa bilərik, amma indiki durumda mən Arsenal daha üstün görürəm, daha şanslı görürəm. Erkən final dediniz, əksəriyyət bunu deyir, amma mənə görə Milan-Arsenalla düşməsəkdir belə finala çıxa bilməyəcəkdi. Çünki orada Dortmund kimi bir komanda var, Atletico Madrid var, yəni Lazio-nun özü, Leipzig-in özü, yəni bunlar, bu komandalar belə Milanı məğlub edəcək güclədirlər. Digər oyunlara davam edəyək, məsələn, Borussia Dortmund komandası Salzburg komandası ilə qarşılaşdı. Yəni, bu oyunda favorit Dortmund-dur. Əlbəttə, düz Atalanta bir qədər çətin bir şərait, çətinliyi də keçirməyə bacarırlar. Sporting komandası Plezin ilə qarşılaşsaq, bu oyunda favoriti gələn Sporting komandası da Marcel Athletic Bilbao. Bu da maraqlı oyundur. Bir, yəni, belə deyək də... Kisi favorit komandası ilə alınma olar. Çünki öz məqdəmdə gələn çox baxımlı oyun göstərir. Məncə beləyim. Var. Favorit yox, gizli yox, mənə görə favorit Marseldir. Yəni, Marseldir, çünki düz deyə, məsələn, Atletikdə İspaniya çempionatında, amma Marselin heyəti çox güclüdür və mən düşünürəm ki, favorit odur. Mənə maraqlı gələn oyun və biraz qəribə səslənə bilər, mənə elə gəlir ki, Lokomotiv Atletico Madrid udacaq. Lokomotiv atletik yəni, mən keçə bilərim. Yəni, mən bunu görəm. Çünki Lokomotiv son oyunları çox yaxşıdır. Yəni, həqiqətən mübarizə əzmi. Düzdür, Atletico Madridlə bir səviyyə qoyma, amma mənə elə gəlir ki, bu mərhələdə biz sürprizi bu oyundan gözləməliyik. Ümumiyyətlə, bu il sanki Rusiya komandaları bir qədər yüksək dövündədir. Nə var elə bir şey? Yəni, onlar... Həm də Rusiyada transferlərə baxanda da artıq Rusiya çempionatını belə deyək, böyük beşlikdən sonra hətta 6-cı yerə salanlar da var. Yəni artıq transferlər, yəni dünya səviyyəli oyunçular gəlir, İtaliya millisinin oyuncusu gəlir, həminin Braziliyadan olanlar var. Yəni tam yüksəkdir. Bir şey demək istədim. Atletico Madrid axır vaxtlar, yəni belə deyək, biz onu daha çox qapanan, bir qol vurub, oyunu öz xeyrinə dəyişən komanda kimi bilirəm. Amma axır vaxtlar çox top vurmağa başlayıb. Kopenhagenə 4 vurdu, Sevilla'ya 5 vurdu. Yavaş-yavaş futbolçuların belə deyək də çubuğu da sıxsa ayağı açır. Atletico Madriddə, Atletico Madridin uğurlarından təbii ki, baş məşqçidir birinci səbəb, Simeone. Amma Atletico da çox
birlik var, başa düşürsünüz. Yəni Griezmann kimi oyunçu qış transfer pəncərəsində çox rahatlıqla gedə bilərdi. Amma o ilk gündən dedi ki, mən yayda gedəcəm. Bu da nə üçün eləyir? Mənə görə bu bir sadiqlik nümunəsidir. Bəli, komandanın təbii ki, başqa müqavilələr ola bilər, falan ola bilər. Yəni, və yaxud da məbləğ razı gəlmək. Onlar 10-cu dərəcəlidir mənə görə. Amma əsas Griezmann öz belə deyək, borcunu verib getmək istəyir ki, məhz bu baxımdan düşünə bilərək ki, Atletico Lokomotivi keçəcək, hətta Atletico Avropa Liqasını qazanacaq. Yəni, bunu düşünə bilərik. Çünki o ailə ortamı, o ağıllı baş məşqçi, hər şeyi çox dünya səviyyəli bir baş məşqçi Atletico-nu irəli apara bilər. Gələcəkdə Diego Simeone-nin milli komandaya rəhbərlik etməsi sizcə mümkündürmü? Ala bilərmi? Məncə Simeone milli Mourinho da onu deyir ki, deyir mənim üçün hələ milli komanda tezdir. Onlar biraz qoca məşqçilər üçün nəzər tuturlar ki, çünki millinin oyunları ildə 3 dəfə, 4 dəfə belə olur. Deyir mən hələ ki onun üçün cavanım. Mən düşünmürəm Simeone milli komandaya getsin. Daha milli yanda vaxt itirmə də vaxtımız az qalıbdı. CSKA Moskva Lyon oyunu Lyon boyunda yəni çox güman ki favorit hesablanır məncə. Leipzig Zenit komandaları oyunda oyun. Leipzig əlbəttə Almaniyanın ən yaxşı, hazırda yaxşı komandanın biridir və məncə də Zeniti keçə bilərlər. Zenit düzdür. İlk oyunda məğlub oldu, ancaq öz evində rahat qələbə qazanmağa bacardı. Celtic-də də bir çox zədəli və cəzalı futbolçular var idi. Onun görə rahat qələbə qazandı və son olaraq Lazio Dinamo Kiyev oyunu. Bu oyunda yəqin ki, italyanlar tərəf alacaqlar. Belə, Avropa Liqası ilə bağlı, yəni, belə deyək də, 8-də 1 final mərhələsinin çatması ilə bağlı öz fikirlərimizi bildirdik. Mən verişimizin bu yerində qonaq rubrikası əlamə etmək istəyirəm. Qonaq rubrikamızın bu dəfəki qonağı Francesco Totti-dir. Francesco Totti 27 sentyabr 1976-cı ildə İtaliyanın paytaxtı Roma şəhərində anadan olmuşdur. Zaman-zaman şəxsi həyatı da İtaliya manşetlərinə daşınan Totti həm milli komandada, həm də böyük yetişdiyi Romada lideri xarakter formalaşdırmışdır. 1984-cü ildə Fortito klubunda futbola başlayan Totti 1989-cu ildə Roma klubuna gəlmişdir. Lakin ailəsinin maddi durumu yaxşı olmadığından məktəbi buraxan Totti 1993-cü ildə hələ 16 yaşındaykən A seriyasında oynamağa başlamışdı. 1998-1999-cu sezonunda seriyanın ən gənc oyuncusu seçildi. 2000-ci ildə İtaliyada ilin futbolçusu mükafatlanan Totti, həmin ildə İtaliya milli komandasının Avropa çempionluğunun finalına qədər yüksəlməsində böyük rol oynamışdır. Finalda İtaliya kuboku qazanmasa da oyun adamı Totti seçilmişdi. 2000-2001-ci il kapitanı olduğu Roma ilə ilk və tək çempionluğu yaşadı. 2003-cü ildə İtaliyada ilin futbolçusu mükafatını ikinci dəfə qazanan Totti, 2002-ci il dünya çempionatı və 2004-cü il Avropa çempionluğunda İtaliya milli komandasında yer almışdır. 2006-cı ilin dünya çempionatında İtaliya milli komandasına çağırılan Totti, kubokun ölkəsinə gətirilməsində böyük pay sahibi olmuşdur. O, təkcə İtaliyada deyil, bütün dünyada böyük performans sərgiləyib. Dünyanın ən yaxşı olduğunu gənc yaşlarından sübut edib. 2006-2007-ci sezonda atdığı 26 qolla İtaliya qol kralı olmuş və qızıl ayaqqabı mükafatını qazanmışdır. Ayrıca 5 dəfə ilin İtalyan futbolçu mükafatını qazanmışdır. 2010-cu ildə oktyabr ayında dünyanın ən prestijli futbol mükafatı olan qızıl ayaq mükafatına layiq görülmüşdür. Ayrıca A seriyasında ən çox qol atan futbolçu Totti-dir. Totti UEFA Çempionlar Liqasında qol atan ən yaxşı futbolçudur. Francesco Totti Roma futbol klubunun qızıl uşağı Gladiator ləqəbini daşıyır. 1992-ci ildə profesional karyerasına başladığı Romada 2017-ci il mayın 28-ində yubiley oyuna çıxaraq futbolçu karyerasına son qoymuşdur. Karikatura və fotoları bu qəsədə davam etmək istəyirdim. İlk olaraq Onur Mamanin karikaturasıdır. Ötün həftə Alavesli oyunda son dəqiqələrdə Ronaldo hat-trick edə bilərdi, ancaq öz komanda yollaşıb Benzema'ya penaltılarına hüququnu verdi və bu da belə deyək də çox da gözlənilməz oldu. Çünki Ronaldo daha çox penaltılar özü verirdi və buna görə onu paxıl futbolçu adlandırırlar. Ancaq ötən tur o Benzema'nın fərqlənməsi üçün əlinə gəlin etdi. Mənə görə qeyri-adi gəlmədi. Niyə? Mən deyim sizə, əgər o, bu qısaca deyim, əgər bu çempionata da Messi ilə rəqabət aparsaydı, yəni qol fərqləri yaxın olsaydı birinə, o topu verməyəcəkdi. Sadəcə, indi böyük fərqlənmir deyə bir jest elədi. Mən belə çıxım. Sənin yazıda İbrahimovic Barcelona oynayan vaxtı Messi də son dəqiqələrdə qolu vermişdi İbrahimovicə penaltını. Həm də sıra bənziyir. Təbii ki, yəni verməzdi məncə. Bu jest elə verdi. Tomi Leon da Borussia
Dortmund, Michi Batshuayi 3 oyundan sonra 5 top vurub, 2 məsuliyyət məliyyətdə qalıbdır. Ümumiyyətlə çox yaxşı başlayıb Barışoyda oyunlara və Atalanta ilə görüşdən sonra keçdilərə Umar Muayyidin bu da karikaturasıdır və gülür. Yəni Atalanta adı keçdiləri əsəbi bir şəkildə. Yəni Batshuayi həqiqətən də uğurlu transferdir. Özdə ən maraqlıdır ki, Chelsea düzdür, ehtiyatda qalır da. Chelsea ən formada olan hücumçusunu verdi Barışoyə və Conte yəqin ki, indi peşman olur yəqin ki. Mümkün amma yəni adam da öz gətirdiyi oyunçunu pis vəziyyətdən. Dortmund abilərini satmağa sanki peşman olmayıb. Əksinə gəlir. Sözsüz, sözsüz təbii ki. Davam edirik. Çempion Liqasında bir qədər Dexia. Həqiqətən də Sevilla oyununda komandasının ən yaxşılarından biri idi və bir qədər əvvəl də qeyd etdim ki, Manchester'ı topla döyürlər, Dexia isə top gətirə bildi. Yəni ki, cavab görüşündə bu dəfə növbə estafet Rico-ya keçəcək. Momani'nin ən çox sevdiyim tərəflə, həqiqətən, yəqin ki, razıdır ki, hamı da onu çox sevir. Həmin vəziyyəti izah edir. Yəni, sırf məğlubiyyət ilə, amma həqiqətən çox gözəl çəkirlər. Gülərizlə təqdim edir. Növbəti fotoda, karikatura da doğrusu, Omar Mumayindəndir. Messi axır ki, neçə ildən sonra, 9 oyundan sonra, belə deyək də, Chelsea-nin qapısına qol vurdu və Omar Mumayində bunu açıl simsim açıl, 40 qıldır davranında kimi göstərdi və nəhayət ki, Messi qol vurdu. Yəqin ki, Camp Nou-da da ən azından qol vurması da məhsullar etməyə çalışacaq. Yəni, komanda sizin ümumiyyətlə oynayacaq, yəni belə deyək, adlandırır. Gözəl bir şəkildə. Karikaturadır. Zezé Carlos da növbəti karikaturasını göstəribdir. William topu axır ki, yəni Barcelona'nın yumurtasını qırıb və oradan bir top çıxarda bilib. Kristensen var, kömək eləməyini. Messiyə kömək edib ki, qol vursun, bəyək sizin də qeyd etdiniz. Kristensen'in səhvi var idi. Səhvi var idi, ona görə çox maraqlı. Topu qaytarır. Messi də axır ki, fərqləndi. Zezé Carlos da Manchester United, Sevilla Manchester United oyunla bağlı maraqlı bir karikatura çəkibdir. Mourinho çox rahatdır, divanda oturubdur. De Gea isə onu qoruyur. Amma bir kadrda, bəlkə də buradan belə görürüm, baxın, silahlar hələ də o, qutudadır. Bu həm də ona işarə edir ki, saxlayıb, bəlkə cavab oyunu üçün istifadə edir. Sevilla isə, belə deyək də, win, yəni qələbə yazılan qutuya düşə bilməyibdir. Arsenal Astersons klubu ilə oyunda Mourinho belə deyək də bir qədər qorxutdu. Düzü qorxutdu, 3-0 hesabla qədər qazanmışlar. Səfərdə bir qədər qorxutdu, ancaq canlı futbolçuları meydançaya çıxmışdı Arsenal. Özünü çox da yormaq istəmirdi. Səssiz. Bir qədər qorxutdu, ancaq sonunda bir topla da vurub qələbəni, Messi-də qələbəni qoruya bildilər. Arsenal, yəni burada Arsene Wenger qorxulu yuxu görür, hər zaman başımıza gələn bir hadisədir. Yatıraq yuxuda sanki düşürük, ayılırıq ki, həqiqətən də heç demə yerimizdə imiş ki, düşməmişik, belə bir vəziyyət. Eyni Ben Sports eyni vəziyyətdir, həm Şaxtyorun Alisonu atışə tutmasıdır. Düzdür, Alisonu top bıraxdı, ancaq iki top bıraxdı. Ancaq belə deyək, daha böyük olabilir. Daha böyük, Dexeyləyə bacarmadılar. Ben Sports'un daha bir maraqlı karikaturasıdır. Iniesta avtobusunu qaldırmağa bacardı Chelsea'nin avtobusunu. Bir növ, belə deyək də, Kristensen'in də öz kömək ilə bir yerdə. Messi isə, belə deyək də, Messi'nin burada qolda çox ağıllı idi, mən onu getmək istərdim. Kurta bir başqa yeri gözləyirdi, amma Messi də belə deyək də, tez bir zamanda tez, düzgün bir qara qəbul etməyə bacardı. Sən falan burada qola bənzədi, kurt mərhələsində. Qurt mələsində, ilk oyunda burada. Yox, o məqamda, ümumiyyətlə, xüsusən Messi kimi oyuncularda onu müəyyənləşdirmək qeyri-mümkündür. Tez fikirləşə bilir. Ani reaksiya verirsən, tutsa, saxlayırsan. İndiyə kimi qolu da vurmamışsan və indi belə mümkün. Yox, sadəcə. Zorba Kante onu saxlamağa çalışır, amma mümkün deyil. Burada William'ın iki dirəyi də göstərilibdir. Bu Wigan Manchester City-ni FA Cup-dan uzaqlaşdırmağı bacardı və bu da Futatons tərəfindən çəkilibdir. Bir nəfər azıqda oynayırdı Manchester City, onda getmək lazımdır. Delphi ikisə də həqiqətən çox çoxud oynamışdı və qırmızı vərəqəni yanında da 2013-cü ildə FA Cup-un kubokunda Wigan City-ni məğlub edərək kubok qazanmışdı. Bir də baş ağrısına sevdi. Bilirlər artıq. City üçün baş ağrısına sevdi. Conte dedi. Bu da əla karikatura. Həqiqətən də Futatons tərəfindən çəkilibdir. Birini artıq yedilər. Birini artıq yedilər, Manchester yedi. Biri ayağını yiyib yəni. Bir növ belədir, Barcelona Camp Nou-da nə edəcək, onu görəcək, City-də də oyun var. Həqiqətən də belə bir mənzərədir, çeyiz üzrə. İpin üzərindədir, nə edəcək bilinmir. Timsahlar başlayıblar, ətrafındadırlar.
Manchester City ötən gün Pep Guardiola da alırsa, Manchester komandası ilə ilk kubokunu qazandı, İngiltərə Liga kubokunu qazandı və çox güman ki... Növbətçisi də gəlir. Bəli, çempionat da qazandı. Yəni, çempionatda artıq şübhə yoxdur. Çempion Ligası nələr baş verəcək, biz bunu vəzi. Düzdür, 4-də bir finaldadırlar artıq, çünki bazı ilə rahat keçdilər və ilk oyunu nə olacaq bilinmir. Juventus-Atalanta oyunu şiddətli qar nəticəsinə görə, yəni buna görə təxirə salındı bu oyun. Bu da maraqlı bir foto var. Pep Guardiola da kubokla şəkil çəkdirdi. İlk kubokudur, xeyirli olsun onun üçün. Belə, karikatur rubrikasını da bitirdi və biz bir qədər sonra açıqlama rubrikasına davam edəcəyik. İndi isə gəlin açıqlama rubrikası davam edək. İlk öncə Tələn Əhmədovun açıqlamasına qulaqsaq. Zirər oyundan sonra bildirib ki, mən kluba gələndə heç kimə söz verməmişdim ki, kluba Euroliqaya çıxaracağam. Qışa qədər və qışdan sonra qeyd etmişəm ki, komandanın bazarlığına qədər irəli aparacağam. Bu, belə deyim də, məncə azərbaycanlılar arasında mübahisəyə səbəb oldu. Mənə yəni ki, Tərlan Əhmədov deyir də, amma Tərlan Əhmədovun açıqlamaları bəlkə də həmin cümləni işlətməyib, amma bütün açıqlamaları elə o yöndə idi ki, komandanı bu vəziyyətdən çıxardacaq, daha yaxşı olacaq, daha bir yol qazanacaq. Təbii ki, bunun da sonu oldu ki, bir baş məhsini nəyə qədər gətiriblər, yəni FC nəyə qədər gətiriblər, 8-dən 7-yə çıxartmaq üçün gətirməyiblər ki, onu gətirmişlər ki, heç olmasa Avroliqaya Rusiya qazansın. Hələ də şansı var, artıq sığortalayır özünü. Yəni, deyək sığortalayır. Yəni, dördüncülük də əldən gedib, kuboku da belə başa düşür ki, məğlub olacaq. Yəni, belə deyək, vəziyyətdən çıxardır. Yəni, özünü vəziyyətdən çıxardır. Burada başqa bir şey yoxdur. Daha sonra TSC, yəni, Sonicicanın oyundan sonra bildirib ki, heç bir oyuncusu tək komanda deyil, yox, Messi ancaq bir komandanı məğlub edə bilər. Tək də Messi. Onu dedik, çox... Yəni, hər futbolsun enişliyi... Və tamamilə, belə deyək də, Messi'nin bunu tək təşdiqin demirdi, bunu bütün məhsullər deyir. Messi sənin heyətində varsa, necəyim, bir oyuncu artıq oynayırsan da. Yəni, bəlli məsələdir ki, oyunu dəyişə biləcək. Necə ki, Chelsea-nə də oyun belə göstərdi ki, yəni, Messi olan komanda tam başqa olur. Necə deyim, bir nəfər artıq oynayırsan. Çünki istənilən an bu adam iki nəfəri, oyunu dəyişə bilər, ötürməsini verə bilər, tək başına gedə bilər. Yəni, mən özümü ona görə xoşbəxt sayıram ki, hərdən mən düzdür, o dönəm yox. 94-cü ildə Maradona'nın Yunanistanla oyunda oyununu görmüşdüm. O oyuna bir dəfə mənə o qismət olmuşdu ki, oturub canlı baxmışdım. Və bugün də yenə deyirəm, özümü xoşbəxt sayıram ki, yəni Messi'nin dönəminə düşmüşəm və onun oyununu izləyəm. Sənan bəy, sizcə Messi gedəndən sonra Barcelona üçün nələr ola bilər? Yəni, çox adam bildirir ki, Messi olmasa, komanda stabillik pozular, oyun izanı insanlıq. Yox, məncə, bilsiniz, futbol, Maradona gedəndən sonra nə oldu ki? Yəni, müəyyən müddətdə gözlədilər ki, kimsə, kimlərsə gəlsin. Messi də təbii ki, kimlərsə əvəz deyəcək, amma həqiqətən, amma onun tərzində oyunçu olmayacaq. Məncə, bu sadəcə arzularda heç kim istəmir ki, o dönəm bitsin. Amma biz də baxırıq, bu oyun artıq Ronaldo'nun 33 yaşı var. 33, Messi. Biz gözümüzü açandan Ronaldo görmüşük, belə futbol görmüşük. Messi də artıq, nə vaxtsa, artıq bu Barcelona oyununda belə artıq Messi etiraf edir ki, əvvəlki oyunumu oynaya bilmirəm. Bəli, yaşı sözündə, əvvəlki sürət, əvvəlki tim. Sadəcə baş məhsi çox gözəl bir addım atıb, Messinin mövqeyini biraz arxaya çəkib. Artıq Messi əvvəlki kimi 90 dəqiqə ərzində o fantastik o tempi o göstərmir. Onlar çünki o top klublar hər şeyi xırda-xırda analiz edirlər. Bu adam əvvəl məsəl üçün deyirəm, doğru izah edirəm məsəl üçün 10 kilometr qaçırdısa, bunu elə eləmək lazımdır ki, onu dincələ-dincələ və yaxud düzgün qaçsın, düzgün hər şey enerjisini bölsün. Çünki biz artıq, yenə deyək də, Loro İzahiliyimizsə 82-ci ilin maşınını, 85-ci ilin maşınını biz 200-lə sürə bilmək. Yəni, o haradasa dağılacaq, haradasa dağılacaq. Onu dağılmamaq üçün, normal gediş gəlişi olmaq üçün onu qorumaq lazımdır. Tamam, yəni yəndən? Manchester United Chelsea oyundan sonra Antonio Conte belə bir Maratona sarmayan qolu var. Conte sual verir ki, Maratona sarmayan qolu haqqında ne deyə bilərsiniz? O sizə cavabını deyir ki, əgər siz bu sualı mənə verirsinizsə, demək ki, bizim video təşkilə və hakimə ehtiyacımız var. Çünki onun ərzində bir çox belə mübahisəli episodlar olur. Çünki artıq İtaliyada var, Almanya'da var. Gələn ildən İspanya Ligasında artıq bir hakim. Məncə İspanyaya daha çox lazım. Bəli, amma sanki son turlar ərzində İngiltərə hakimləri də artıq səhv eləməyə başlayırlar. Yox, səhvsiz hakim olmur. İstənilən bir hakim oyun ərzində minimum 2 dənə səhv eləyir. Yəni, bunu Əli Araqayev deyir ki, mən hər oyun
minimum 2-3 səhv eləyirəm. Yəni bu normal insani addımlardır. Sadəcə məsələn ibarətdir. Bəli, tətbiq olunması ola. Məni üzən məqam nədir? Yəni burada tətbiq olunur və səhv ortaya çıxır. Çox gözəl. Yəni sadəcə dedikləri kimi o dadı qaçıran məqam olur. Məsələn gol vurulur, hamı sevinir. Bir dəqiqə saxlayın. Bəzən baxırlar, bir də temp öldü, hamı soyudu. Bir də deyirlər, hə, doğru, təzədən başlayır sevinməyə. O belə deyək, o dadını, dinamikanı öldürür. Voleybolda bu qərar var, ancaq voleybolda futbol informasın. Çünki voleybolda bilirdilər, amma futbolsu da çıxırlar. Amma bugün üçün texnika ortaya çıxırsa, qaçılmazdır. Yəni, mümkündür. Daha sonra bizim DXA ilə Real Madrid keçisi gündəmdədir. Skoza bu arada bildirir ki, DXA dünyanın ən yaxşı qapçısıdır və o Real Madrid keçib Çempionlar Liqasını qazanmaq istəyir. Bunu hamı istəyir. Sanki bu açıqlamada Manchester United-i belə deyim ki, Çempionlar Liqası favoriti görmür. Amma real yox, normal bir prosesdir və yenə deyirəm, Real Madrid elə bir klubdur ki, heç kim ona yox deyə bilmir. Sadəcə məsələ ondan ibarətdir ki, bu gün İngiltərədə də ümumiyyətlə elə bir müqavilələr bağlanılır ki, hətta əynindəki paltarını belə fərqli geyə bilməyəcəyin tərzdə. Məsələn, sən Nike-dan bir geyim geyinirsən, dəst geyinirsən, hətta ona qədər müqavilələr bağlanır. Və böyük ehtimalda ki, DXA-nın elə bir kontraktı var ki, o artıq hərəkət eləyə bilməz. Sadəcə gətirib pulunu verəcəksən, çıxıb gələcək. Amma istəyir, Kurtua da istəyir. Deyir ki, mənim uşaqlarım İspaniyada oxuyur, mən ora getmək istəyir. Yəni, böyük məbləğdə pul lazımdır ki, onu götürsünlər, gəlsinlər. Məncə də, mənə də gəlir ki, o baş tutacaq, gec-tez baş tutacaq. Sonda bir şey qeyd edir ki, Real Messi La Liqa tarixində 108 asistdə ən çox asistləyən oyunçu oldu, ən çox qol vuran, ən çox asistləyən. Məncə bu oyunçu barədə nə qədər çox danışsaq, belə vaxt yetməz. La Liqa ümumiyyətlə Messi-nin adlanmağı. Yenə deyirəm, xoşbəxt adamlarıq ki, biz oturub oyunu baxıq, oyunu izləyirik. İstəri Messi, istəri Ronaldo. Yəni, ümumiyyətlə onları müqayisə edirlər, amma hər biri ayrı oyun stili var. Hər biri oyun stili var və ən yaxşıları, dünyanın ən yaxşılarıdır. Açıqlamalar müqayisələr bu qədər. İndi isə həmişəki kimi üzünüzdə gülüş və təbəssüm yaradacaq. Video süjetlərə davam edək. Əyləncəli və səmərəli vaxt keçirmək istəyirsiniz? O zaman düşünməyin. La Liqa Game Center sizin yolunuzu gözləyir. Yüksək səviyyədə xidmət və şərait. Müxtəlif maraqlı oyunlar yalnız bir ünvanda. La Liqa Game Center. Ünvan Zahid Xəlilov 43C. Elmlər Akademiyası, Metro Stansiyası, Bakı Dövlət Universitetinin çıxışı. Mega City ilə üz-üzə. Telefon 055 710 32 32.
bu günlük bu qədər. Dünya futbolu verilişinin daha bir buraxışının sonuna gəlib çatdıq. Mən studiyaya gəldiyinə görə Sənan bəyə öz dərin təşəkkürümü bildirirəm. Vasif sənə də öz təşəkkürümü bildirirəm. Oyunlarla bağlı, daha dəqiq ötən həftə baş vermiş oyunlarla bağlı analizlər və şərhlər apardıq və mən sonda bir daha La Liga Game Center mərkəzinə öz təşkilatı dəstəyinə görə təşəkkürümü bildirirəm. Sağ olun, gələn görüşlərə qədər.